Məlahət Tağıyeva iki uşaq anasıdır. Pandemiya səbəbindən işləyə bilmədiyi üçün sosial durumu olduqca ağırdır. Deyir ki, 180 manat alimentin ümidinə yaşayırlar. Bakıda kirayə qalıram. Balaxanda ikinci mədəndə. Hədiyəli marketin yanı. Neçə müddət kirayədə qalırsınız? İndi bir il az qalıb kirayə qalıram. Tək alimentə baxırdım. 180 manat aliment alıram iki uşağa. Bir də süpürgəçi işləyirdim. İndi onda 30 durublar evdə. Oturmuş evdə indi. Deyirlər ki, güya maaşınızı alarsınız. Hələ ki, bu ayı bilmirəm. İndi alır ya almarı. Deyir, bilmir də alarsınız ya ya. Hatta indi xəbər eləsək çıxarsınız işə. 240 manatda maaş alırdım. Kirayədə qalırsa lazımdı. Bəli, bəli, kirayə qalıram. Nə qədər verirsiniz bu evə? 100 manat verirəm bu evə. Kirayə 100 manat verirəm. Kommunal, 10 manat kommunala, 10 manat qaza. Gəlib 120 manata gəlib çıxır. 60 manat ortada pul qalır. Bu 60 manatla necə donanırsınız? Mən bir təhər qabaq ev təmizliyinə gedirdim. İndi karantin düşüb o ev təmizliyinə də çağırmırlar. Qalmışam belə iki uşaqla ortalıqda. Xahiş edirəm imkanlı şəxslərlə. Bacı qardaşlarımızdan kömək eləsinlər. Məlahət xanım deyir ki, Qobuda torpaq sahəsi olsa da ev tikdirməyə imkanı yoxdur. O, imkanlı şəxslərdən yardım istəyir. Deyir ki, heç olmasa bu qışı öz evimdə keçirim. Torpaq verdilər, yəni sağ olsun bir yardım edəm. Qardaşımız verdi torpağı. Dedi, sən adını çəkməyəsən. Gəldi torpaq verdi, bir də turadı, pal-paltar gətirdi. Onu da elə Qobuda qalıb, belə çəkiliş də elədi. Adamlar bir-iki nəfər söz verdi, aldatdı. Heç kim yaxındırmadı, atdılar bloka. Birisi məndə söz verdi, biri evi ölçdü, birisi dedi ki, ev yaramı da qaldı yarıda. Torpaq var amma ev tikmək üçün? Bəli, bəli, torpaq var, yəni ev tikmək imkanım yoxdur. İmkanlı şəxslərdən xahiş edirəm. Heç məsələn bir daxma da olsa tikim uşaqlarımı salın içinə qışın.